Azərbaycanın Litva ilə planlaşdırdığı əməkdaşlıq layihələri ölkə iqtisadiyyatının şaxələndirilməsi üzrə qarşıya qoyulan hədəflər çərçivəsində gerçəkləşdiriləcək. Bu layihələr həm də iqtisadiyyatın enerji sektorundan asılılığın azaldılmasına xidmət edəcək. Vilnüsdə keçirilən Azərbaycan-Litva biznes forumunda çıxış edən Litva prezidenti Gitanas Nausėda da bildirib ki, bu hədəflər Litvada həyata keçirilən iqtisadi islahatlar üçün də prioritetdir. Hazırda biz yaşıl texnologiyaların sənaye istehsalını dəstəkləmək üçün Avropa İttifaqının planlarını nəzərdən keçiririk. Yeni imkanlar inqilabi və sıfır tullantılı istehsalatla təmin olunacaq. Bu, Litva iqtisadiyyatına fayda verəcək. Xalis sıfır tullantılı iqtisadiyyatın inkişafı həmçinin Litva və Azərbaycan iqtisadiyyatlarını bir-birinə daha da yaxınlaşdıra bilər. Bu hədəflər Vilnüsdə imzalanan Azərbaycan-Litva sənədlərinin də ana xəttini təşkil edib. Bu çərçivədə Azərbaycanın Kiçik və Orta Biznesin İnkişafı Agentliyi KOBYA ilə Litva İnnovasiyalar Agentliyi arasında imzalanmış anlaşma memorandumu xüsusən əm daşıyır. Memorandumda hər iki ölkənin kiçik və orta biznes subyektləri arasında məlumat mübadiləsi və bu sektoru təmsil edən müəssisələrə xidmət sahəsində təcrübələrin paylaşılması nəzərdə tutulur. Litvada 1998-ci ildən başlayaraq bu ölkənin kiçik və orta sahibkarlıq üzrə qanunvericiliyinin Avropa qanunvericiliyinə uyğunlaşdırılması həyata keçirilir. Nəticə elə də pis olmayıb. Artıq bu ölkədə mikro, kiçik və orta biznesin ümumdaxili məhsuldakı payı 69,4% ötüb. Bu müəssisələrin məşğulluqdakı payı isə 75,9% ötüb. Azərbaycanın kiçik və orta biznes sahibkarlıq təmsilçiləri isə milli ümumdaxili məhsulun 16,9%-ni təmin edirlər. Onların məşğulluqdakı payı isə 41,8%-dir. Azərbaycanın kiçik və orta biznesinin məşğulluqdakı payı ilə ümumdaxili məhsuldakı payının kəskin fərqlənməsi ölkə iqtisadiyyatında neft sektorunun payının yüksək olması ilə izah edilir. Amma bununla belə, Litva kiçik və orta biznesinin ümummeşğulluq göstəricisindəki payı 2 dəfəyə qədər yüksəkdir. Yəni, bu ölkənin kiçik və orta biznes təmsilçilərinə xidmət sahəsində təcrübəsindən Azərbaycan da yararlana bilər. Litva iqtisadiyyatında xüsusilə mikro müəssisələrin rolu özünü qabarıq şəkildə göstərir. Bu ölkənin mikro müəssisələri məşğulluğun 30%-ni təmin etdiyi halda, Azərbaycanın mikro müəssisələrinin məşğulluqdakı payı cəmi 4,8%-dir. Bu, iki ölkədə mikro müəssisələrə baxışın ciddi şəkildə fərqləndiyini göstərir. Litvada iri müəssisələrin sayı barmaqla ölçülür və cəmi 325-ə bərabərdir. Mikro müəssisələri isə ölkədəki ümumi müəssisə sayının 93%-ni təşkil edirlər. Litvada işçi sayı 10-dan və illik dövriyyəsi 2 milyon avrodan kiçik olan iş yerləri mikro müəssisə sayılırlar. Adətən belə müəssisələr işçilərin kollektiv fərdi təşəbbüsü əsasında qurulur və insanların özünə inamın əsaslanır. 30 il qabaq fərdi təşəbbüsün heç olmadığı və insanların əsasən yüksək maaşlı iri müəssisələrdə çalışdığı bir ölkədə bu yanaşma uzun müddətli fəaliyyət nəticəsində mümkün olub. 2004-cü ildə Litva Avropa İttifaqının üzvü olduqdan sonra ölkədən kənara güclü miqrasiya vardı. Məhz insanlarda mikro sahibkarlıq təşəbbüsünün gücləndirilməsi sayəsində bu miqrasiya dayandı. İnsanlar Avropa İttifaqı ölkələrində iş axtarmaq yerinə, daxili bazarın ehtiyaclarına uyğun məhsullar istehsal edən mikro müəssisələr yaratmağa başladılar. Bu müəssisələrdə istehsal edilən mebel, ərzaq, kosmetika, əczaçılıq məhsulları və maliyyə xidmətləri bütün Avropa İttifaqı ölkələrinə ixrac edilməyə başladı. Azərbaycanın kiçik və orta biznes sektoru Litva sahibkarları ilə Avropa İttifaqına ixracla bağlı təcrübə mübadiləsi də apara bilər. Ölkənin sürətlə inkişaf etməkdə olan qeyri-neft sektorunun məhz bu bazara ehtiyacı var.